Hamınıza salam. Bugün texnologiya kanalı olmaya qərar vermişəm. Yəni belə texnoloji əksiylər çəkəcəm. İlk cihazımızda Samsung Galaxy A6 var. Gəlin cihazı bir açaq. Cihazın sadəcə biraz ekranda qırıqlar var, ancaq onun da şüşəsi var. Arxaya baxanda isə buradakı kameranın pəncərəsi qırılıbdır, ona görə çox qəşəng çəkənmir. Nəysə, gəlin içini açaq. Gördüyünüz kimi bu cihaz 2018-də çıxmış cihazdır və ilinə görə çox texnolojik bir işıqdır. O illərdəki bəzi telefonlar baxın 60 FPS-lik bir sürət alır. Qəşəngdir əslində. Tutuşumuz adı. Bu telefonun gigabaytı 32 GB, RAM'i də tam yadımda deyil. Bu cihaz Android neçədə? Bir dəqiqə gəlin baxaq görək Android neçədir bu. Kamera biraz tutulur. Ekran ne oldu? Oyun tutulduğu yer. Hesabı. Program yani telefonu hakkında buna yazılıb burada. Neyse uşaqları tapamadım. Bu getdi. Bu Android 9, Android 10 zad olmalıdır. Var da yaxında Lenovo Tab P11 Plus incələməsi gələcək. Bu cihazdan bir başlayaq görək YouTube açır. YouTube 2018-də çıxmasına rəğmən açır. YouTube 2018-də çıxmasına rəğmən açır. Hələ də təsəvvür qaldı. Yəni belə sürətli eləyəndə hələ də açılır. Okay, YouTube-luq bir problem yoxdur. Telefon belə baxanda baxıram. Nə daha çox 8, Mənə daha çox 6-7 arası inç kimi gəldi bunun. İndi gəlin baxaq görək səs yazanı nə qədər qüvvətlidir. Dayanıraq, dinləyək. Bir də dinləyək. Gördüyünüz kimi yaxşıdır səs dinləməsi. Kamerası belədir. Bir dənə şəkil çəkim bu kamera ilə. Belə çəkir. Şəklə baxaq. Şəkil belədir. İndi mənim buradakı kameram mənim planşetimin arxa kamerası biraz qırıqdır, ona görə belə görsənir. Amma günlük idarəyə görə qəşəngdir. Bir də çizmə şeyinə baxaq görək. Bu necə eləyir? Bu Samsunglarda fərqlidir. Belə işlər. Mən Galaxy A6 incələdik. Mənim fikrimcə 2018-də çıxmasına rəğmən bu hələ də mənim gözümdə çox yeni telefondur. Yəni çox bütün proqramları açır. 32 GB yaddaş yaxşıdır. Nəysə uşaqlar, sağ olun və sağ olun.